44 günlük vətən savaşında mərdlik göstərərək torpaqlarımızı yağı düşməndən xilas edən və bu yolda şəhidlik məqamına yüksələn şəhidlərimizi sizlərə tanıtmağa davam edirik. Bu dəfə isə Şirvan şəhərindən olan şəhid Mənaflı Əli Əflan oğlunun mövlüdündə Kanal 13 olaraq şəhidimizin ailəsini ziyarət etdik və həm söhbət olduq. Şəhidimizin mövlüdündə şəhər icra hakimiyyətinin nümayəndələri, şəhid ailələri, Qarabağ qaziləri və şəhər ictimaiyyəti iştirak etdi. Tədbirdə şəhidimizin qısa və şərəfli ömür yolundan bəhs edildi. Şəhidimizin anası oğlunun yoxluğu ilə barışa bilmədiyini və oğlu ilə fəxr etdiyini bildirdi. Şəhidimizin bacısı da qardaşının yoxluğuna alışa bilmədiyini və hər zaman onun ruhunun yanında olduğunu dedi. Şəhidimizin komandirləri də Əlinin qəhrəman olduğunu, düşmənin xeyli sadə şəxsiyyətini məhv etdiyini və hətta döyüş zamanı komandirinin üzərinə uzanaraq, öz canını heçə sayaraq komandirini müdafiə etmişdir. Baxın, bizlər bu cür qəhrəman oğulların yaşadığı və uğrunda ölməyə və öldürməyə hazır olan məmləkətin övladlarıyıq. Biz də Allahdan bir daha şəhidlərimizə rəhmət, yaxınlarına isə səbir diləyirik. Manafova Somuzər, Mənəfli Əlinin anası. 20 il bundan qabaq dünyaya gəlib, 8 ildən sonra. İndi də ki, belə, müharibədə şəhid olub. Axırıncı dəfə oktyabrın 30-unda danışdıq, səsini eşitdik. Tez-tez danışırdı əsgərlikdən, çox tez-tez. İmkan olan kimi danışırdı. Hələ bir də o deyir ki, qorxmayın, mənə heç nə olmayacaq. Sağ-salamat gələcək. Allah, mənim evladım elə evladdır ki, hər ana deyir, bu söz ancaq mənim evladım tamam bir başqa insan, başqa evlad idi. 18 ildə bir dəfə ondan incimədi, qətiyyə. Gözəl oğul, gözəl insan, gözəl xasiyyətli, gülər üzü işəm, kişi kimi kişi, qeyrətli bir oğul. Əskər yoldaşları da ki, olanları danışdılar da. Elə oğuldur ki, dostdan ötürü özün, o da atan uşaq olub. Öz ölümünə razı olub, ancaq dostunun ölümünə razı olmayıb. Bu cür oğul olub, mənim oğlum. Bu gün adı günündür. Dedim de, 20 il bundan qabaq, bugün 2 gündə anadan olmuşdu. Hər tərəfli oğul idi, həm idmançı olub, həm musikant olub, musiqiçi olub. Həm də ki, gənclər evinin üzvü olub Şirvanda. Dünən onun haqqında tədbir oldu, gözəl. Bir dənə arzum var, yeganə arzum. Allah Taala müharibə qismət eləməsin. Kasıb balası ölməsin. Yeganə bir arzum var, kasıb balası ölməsin. Müharibəsiz yaşayaq inşallah, balamı da qəni-qəni rəhmət eləsin. Baş gətirin, Ağayı Vüqa Bəyağlan oğlu. Ehtiyat olan zabit bölüm təqib işlər üzrə, Mənəfli Əlimi, təqib işlər üzrə bölüm komandanın maviniyəm. Ayın ikisindən üçünə keçən gecə, noyabr ayının, düşmən postunu ələ keçirdik. Həmin postu ələ keçirdən də, üç tərəfdən mühasirədən düşmən tərəfdən atışa məruz qalmışdıq. Ay qızlar, səssizdir, hə? Mənəfli Əli orada Qumbaratanın düşmən postunu məhv elədi. Geriyə dönəndə düşmən gülləsinə arxadan tuş gəldi. Mən onu qeyd eləmək istəyirəm ki, orada həmin vaxtda üç tərəfdən biz mühasirəyə, yəni atış məruz qalanda, yəni həmin vaxtda birisi şəxsi özünü itirməmək üçün Mənəfli Əlinin orada iqidini onda gördüm ki, Qumbaratından düşmənin postunu məhv elədi. Yəni ki, orada şəxsiyyət tam hamısı itə bilərdi, hamısı qırıla bilərdi. Özü orada yaralandı. Mən onu oradan çıxartdım, bir şey deyim ki, o insanda ürək var idi, qorxmaz bir əskər idi. Bir bir... O insan bir dəfə səsini çıxartmadı ki, nə qışqırdı, məsələn, əskər yaralandı. O heç vaxt nə qışqırdı, nə səsin... Bizə qaydı ki, komanda dedik, oranı vurdum anda. Doğrudan cəsur, mərd, iyi dövdadı. Mən Mənafova Məriyəm, şəhid Mənəfli Əlinin bacısıyam. Mənim qardaşımla olan xatirələrim çoxdur. 17 il o şərəfli ömür yaşayıb, onunla yaşadığım heç bir dəqiqəni, saniyəni, saatı unutmuram. Mənim qardaşım mənim xatirələrimdə hər zaman gülərüz, danışan, gülən, heç hər bir şeydən zövq alan. Yəni, heç bir zaman onun qaşqabağını mən görməmişəm.
onun elədiyi hərəkətləri, davranışları, heç bir şey unutmuram. Yəni bizim onunla çox böyük xatirələrimiz var. Mənə də yaşadan elə onun xatirələridir. Onun yoxluğuna heç bir zaman alışmıram, heç bir zaman da alışmayacaq. Ehtiyatda olan zabit leytinan Əbu Fəzil Sahib, şəhid mənəfli əlinin tam komandir olmuşam. Onun haqqında deyilən söz çoxdur. Sadəcə axırıncı mənim yaralandığım günü deyim. Mən yaralananda məni mənəfləli çıxardı oradan, düşmənin içindən. Orada belə bir söz işlətdi. Düşmən artilleri satırdı. Öz kaskasını çıxardı, qoydu mənim başıma. Öz uzandı mənim üstümə. Ki mənə deyə bir, sizə bir şey olmasa, nə olur mənə olsun. Belə bir igid olub. Sonra mən yaralandan sonra qospitalda işitdim ki, mənəfli şəhid olub. Bu, bəli, il dönümüdür. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ailəsinə səbir versin. Döyüşdə onun məhv etdiyi ermənilərin, necə deyim, bütün bizim hərb hissə, korus komanda daxılımı hamı bilirdi. Hətta bir dəfə səhvliklə belə erməni içində daxil olmuşdu, səhvliklə yolu səhv salmışdı. 8 ermənini bir qumbaratanla məhv eləmişdi. Onun silahını götürüb arxaya qayıtmışdı. Yəni, ən cüzisi budur. İndi böyüklərin siz fikirləşin.